Vətən torpağı uğrunda canlarından keçməyə son damla qanlarına qədər. Fevralın 15-də Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhə xəttində atəşkəs rejimini pozması nəticəsində şəhid olan Azərbaycan Milli Ordusunun giziri Seymur Ələsgərov doğma Gəncə şəhəri ilə vidalaşıb. Düşmən tərəfindən açılan atəş nəticəsində şəhid olan Azərbaycan Ordusunun giziri Gəncə şəhər sakini 1990-cı il təvəllüdlü Ələsgərov Seymur Eldaroğlu ilə vida mərasimi olub. Mərasimdə şəhidin yaxınları, komandirləri, döyüş yoldaşları, Müdafiə Nazirliyinin, Gəncə şəhər icra hakimiyyətinin, şəhər ictimaiyyəti nümayəndələri, sadə şəhər sakinləri iştirak edib. Sonra izdiham Gəncənin Şəhidlər Xiyabanına yol alıb. Şəhidlər Xiyabanında son mənzilə yola salınan şəhid üçün vida sözləri dilə gətirilib. Sonda şəhid yaylım atəşləri və Azərbaycan himninin sədaları altında torpağa tapşırılıb. Qeyd edək ki, şəhid Seymur Ələsgərov ailəli olub və onun 9 aylıq körpü oğlu var.